bunu yaşayırıq. Ona görə də mən burada o gələnlərin hamısının adından bir dənə dua verəcəm. Yəni hamımız bir yerdə cəmaatın haqqına girməyək. Qoy hamı ziyarət eləsin. Gəlib qabağı kəsməyək. Verək, ondan sonra da cəmaat keçsin. Amma bunu deməmişdən qabaq sizin adınızdan bir şeirimi oxuyuram. Hamınız da eşidin. Bütün şəhidlərədir bu. Baş əyirəm huzurunda. Ey vətənin şəhid oğlu. Rahat uyu məzarında. Ey vətənin şəhid oğlu. Sən tarixdə qalacaqsan. Könüllərdə olacaqsan. Günəş kimi yanacaqsan. Ey vətənin şəhid oğlu. Nura döndün, sönməz oldun. Bu haqq yoldan dönməz oldun. Ölümünlə ölməz oldun. Ey vətənin şəhid oğlu. Muhammed ümmətindəsən, sən Hüseyn məktəbindəsən, Əbülfəz qeyrətindəsən. Ey vətənin şəhid oğlu, bağlanmadı kitabınız, qartal kimi qanadınız, əjdaha, pələng adınız. Ey vətənin şəhid oğlu, qəhrəmanlıq sallaməsi, şəhidin zəfər nəğməsi, sən Allahın möcüzəsi. Ey vətənin şəhid oğlu, baş üstə aldın Qur'anı, vətən üçün verdin canı, yaşatdın Azərbaycanı. Ey vətənin şəhid oğlu, ey vətənin şəhid oğlu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah şəhidlərimizin ruhlarını şad eləsin. Amin. O şəhidlər ki, qeyrət, vicdan, hər bir şey götdülər üzlərinə, getdilər torpağa, azad elədilər. Bu günləri biz gəlmişik, qələbə gününə gəlmişik. Ürəyimiz ağlayır onların yoxluğuna. Amma onlar olmasa torpağı kim qaytarardı? Necə qutarardıq bu işi? Bu şərəfsiz adını öz payıma deyirəm. Üzərimdən mən necə götürə bilərdim? Bəli, ona görə də biz onların qarşısında baş əyirik. Və inşallah Allahın köməkliyi ilə o biri torpağı yerdə qalan torpaqlarımızdakı var. Onlar da azad olacaq. Və inşallah necə deyərlər biz həmişə qələbə çalacağıq. Allah ordumuzdan, Ali Baş Komandandan kimin zərrə qədər zəhməti varsa Allah razı olsun. Amin. Allah Xudavənd aləm bu qələbəni tez bir zamanda millət olaraq Xankəndində keçməyi bizə nəsib eləsin. Amin. Biz də Qarabağ Azad Təşkilatı olaraq neçə illərdir bu yolda yox canımızı qoymuşuq və son nəfəsimizə can qoyacaq. İnşallah bir dua verirəm. Ondan sonra çox xahiş edirik hamı bir-birinə milləti, xalqı olaraq hörmət eləsin. Hamı gəlsin, keçsin, gülünü qoysun. Gəlsin əlincə bir salavat çəksin, keçsin, dayanmasın. Allah sizdən razı olsun. Ya amin. Amin. Allahümmə səlli əla Muhammedin və ali Muhammed. İlahi, Allahümmə əqfir lil müminin əvəl müminat. Vəl müslimin əvəl müslimat. Əl əhyai minhum vəl ənvat. Azərbaycanımızın, vətənimizin, torpağımızın necə deyərlər, azadlığı yolunda canını qurban verən generallarımız başda olmaqla əskərlərimiz, bütün şəhidlərimiz şəhid olublar. Hamısının ruhları Kərbəla Şeyh Hüseyn əleyhissəlamla eyni zamanda bütün müsəlman şəhidləri ilə bir yerdə şad Əl-Fatihə məs-salava. Allahümme salli Allah. Bismillahirrahmanirrahim. Rəhimli və mehriban Allahın adı ilə. Elhamdülillahi Rabbil aləmin. Həmd olsun aləmləri Rəbb olan Allaha. Ər-Rahmanirrahim. Rəhimli və mehriban olana. Maliki Yavmiddin qiyamət gününün sahibinə. İyyaka nə'budu və iyyaka nəstəyin. Yalnız sənə ibadət edir və yalnız səndən kömək istəyir. İhtinə sıratəl müstəqim. Bizi doğru yola hidayət elə. Sıratəl-ləzinə nəmtə aleyhim yeril məqzub aleyhim vələl-dəlbir. Bizlər o kəslərin yoluna hidayət elə ki, onlar əyri yolda deyirlər, düz yolda, əyri yolda olanların yoluna deyil. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. De ki, Allah təhdir. Allahü səməd, Allah ehtiyatsızdır. Ləm yəlid və ləm yulət. Doğmayıb, doğulmayıb. Və ləm yəkul ləhu kufvən ahad. O sizin heç birinizin tayı, bənzəri deyil. Allahümə səlli ala Muhammed və ali Muhammed. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. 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 Allah razı olsun. Salavat zikr elə ruhlar. Allahummə salli ala. Keçin. Buyurun, buyurun gedək. Bax indi hamımız gedək daha yol verək hamımız da gedək bir-bir. Allah razı olsun sizlərə. Keçin, dayanmayın. Keçəcəklər. Hamı keçsin.
Giriş de bu taraftan. Esas oldu ki buradan keçtin, vergi yoktu. Hamısı bizim şahitlerimizdi. Haydi emel edin. Ya Allah. Allah razı olsun. Sağ ol kardeş. Çıkış olacak. Keçeyin kardeşler, keçeyin. Lengim. O tarafa çıkalım, o tarafa. İstikamet o tarafa. O tarafa çıksın herkes. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Galebemiz hükmen olacaktı inşallah. Tam galebe olacaktı. Han kendinde, Hocalı'da. Birliğimiz öyle burada da. Bütün millet bu günleri buradadır. Yegane bu milletin bölünmeyen değeridir. Buradan olacak. Buradan olacak. Öyle bu günlerde milletimiz bunu gösterdi. Ki hamı bu günleri buradadır. Herkes öz vicdanının sesiyle gelirdi. Dağılış mı? Buradayız. Bu birlik tamına kadar olacak. Necekin? Birinci, ikinci Karabağ Muharebesi, ilk merhebesine galip geldik. Tam galebemizde hüküm bu birlik ne elde olunacaktı. Halk, devlet bir yerde olmalıdır. Ayrı yolumuz yoktu. Yaşasın Azerbaycan. Devlet ile halkın özüdür de. Böyle. Halk olmasın. Sağ olun. Allah kömür olsun. Allah rahmet eylesin. Allah rahmet eylesin. Gelin siz. Kardeş vicdan borcu olarak Kaşeli'ni hiç kim dayanmasın. Kesin zaman ziyaret eylesin. Durmayın, kesin kalın. Sağ olun. Bir neve gel burada. Bak gördü, gördü. O işlere bir zaman sor. Yok ama burada yazılmaz. Gel. Ayağında zamanı da çektin mi orada seçen de? Tehden hamsi bizim için. Allah rahmet eylesin. Bak orada danıştığı sözümüzü dediği. Esas olarak ki bugünler milletimiz bir nefer kime rayanlar, şehirden, her yerden hiç kimse gözlemeden gelmiş şehitlerimiz var. Ağır dertli, çetin dertli, onların yokluğu hiç onun yerinde olduramayız. Hamısı neredeyse başlayalım. Ama şehitler de olmaz. Muharebe olmasaydı toprağımız azad olamaz. Muharebede de şehitler kaçılmaz, kaçılmazdı. Ama o dikkatli verir, devlet verir, halk verir, komşu verir, yakın verir, değeri, o her şeye değer. O büyük bir nimet. Milletimizi bir daha gördük bugündeki, bu günleri hiç kese dememişler. Seherden bir şehitli hıyabanı aşağıda orada geçmiş, orada da insan izdihamı. Bura gelmiş, burada da izdihamı. Allah rahmet eylesin. Allah sabır versin. Allah sabır versin. Şehit anası, şehit atası. En hürmet olunmalı şəxslər. Neçə il oldu? 4 günü biz cəbhə bölgəsində olduq. Yaşımıza görə götürmürlər. Hacı, mən, digərləri, Qarabağlar təşkilatı olaraq. Orada da hər yerdə biz şəhid anasının, şəhid atasının qarşısında, onun yaxınlarının, həyat yoldaşının qarşısında baş əyir. Əllərindən öpürdük ki, çox sağ olun. Onsuz da hamımız bu dünyadan gerisində köçüb gələcəyik. Amma şəhid kimi köçmək ayrı bir
değer, ayrı bir yüksəklik. Hacı buyurun. Allah razı olsun, Hakim Əlim, çox Hakim Əlim bizim Qarabağda təşkilatının sədridir, neçə illərdir canını qoyub bu yolda. Müharibə boyda bir yerdə olmuşuq, bütün necə deyərlər şəhidlərimizin anım mərasimində, onların dəfnində, valideynləri ilə görüşlərində əlimizdən nə gəlir, şükür olsun. İndi anam, onu demək istəyirik ki, bu günləri mən bəyəqləri Polad Həşimovun qəbrinin üstündə, həqiqətən də bu günləri biz bilməliyik ki, hamımız bilməli ki, dünənə qədər o oğul sizin idi. Amma bugün bütün torpağındır. Evet. Yani bütün vətənindir, Azərbaycanındır, yani hamımızındır. Əgər orada onun qardaşı gəlib orada dursa, qoymasa cəmaatı biz deyirik, qardaş, sən çəkil, o bizim də qardaşımızdır. O bizim də balamızdır, o bizim dürəyimizdir. İndiyənə qədər sizin indi artıq bütün vətənindir. Ona görə də mən dua verəcəm, amma dua verməmişdən qabaq bir dənə şəhid haqqında şeir oxuyum. Qoy bu da düşsün tarixə. Mən bunu sizin oğlunuzun smarında bütün şəhidlərimizə həsr edirəm. Ey qanına qəltan vətənə dayaq. Ey qanına qəltan vətənə dayaq. Sən ey git qorxmaz müzəffər şəhid. Sənin paç qanınla qusl edir torpaq. Müqəddəs paç ruhlu mütəhhər şəhid. Sən ey igid qorxmaz, müzəffər şəhid. Yolunda can verdin sən Qarabağın. Sən ölməz oğlusan ana torpağın. Sən astın Şuşadan zəfər bayrağın. Fəth etdin sənindir zirvələr şəhid. Sən ey igid qorxmaz, müzəffər şəhid. Ey ana vətənin qisasını alan. Vətən üçün can alıb canından olan, ölümüylə ölməzliyə ucalan, əbədi yaşayan, şanlı ər şəhid. Sən ey igid qorxmaz, müzəffər şəhid. Ey mənfur düşmənin zəhrini yaran. Şəhidlər ölməzdi, zar çəkdi Quran. Səninlə fəxr edir Azərbaycan. Sənindir bu sevinç, bu zəfər, şəhid. Sən ey igid qorxmaz, müzəffər şəhid. Sən ey igid qorxmaz, müzəffər şəhid. Ana, biz də... Hər birimizə aid, hər birimizin şəhididir. Bəli, hər birimiz. Bu şəhid ki var, sənin oğlundur, kiminsə qardaşıdır. Amma bu bütün vətənin şəhididir. And olsun Allaha deyirəm, Allaha and içirəm. Yəni, bunları bölmək günahdır. Şəhidləri bölmək olmaz, hissələri ayırmaq olar. Bunlar bizim, necə deyərlər, başımıza papağımızı qoyub hərlənmək üçün öz canlarını qurban veriblər. Bunlar elə belə insan deyirlər. Müharibədə iştirak edirdi. Vertolyot sürürdü, birbaşa elindən başına od yağdırırdı. O da şəhid ola bilərdi. Bəli. Yəni ana, yəni bizim də oğlanlarımız vuruş. İki oğlum mənim hərbiçidir. Buyur ana. Özümüz şəhidən olar, bak bu şəhidin əzə oğlanası mən də. Dünən özümüz şəhid. Tərtər, Bərdə şəhidlərini ziyarət eləmişim. Maşallah. Orada vətən bağı salınıb. Orada şəhidlərimiz adına hazırlanmaq. Bəli, bəli. Ana, fərq eləməz. Sənin oğlu, elə hamısı sənin övladlarındır. Orada da Tərtərə, Göyçaydan, Kürdəmirdən, hər yerdən də şəhid analar gəlmişdir. Yəni bu vətən hamımızındır. Bəli, bəli. Tamamilə. Ona görə də biz nə deyirik? Deyirik ki, şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Bir də denən şəhidlər ölməz, vətən bölünməz. Bir də təsəvvür edin ki, bu günləri Kərbəla şəhidləri, İmam Hüseyn əleyhissalamın 40 günləridir. Diqqət edin. Gəlib üst-üstə düşübdür. Ona görə də Allah sənə at ver izzəti və cəlalına. Bu qeyrətli oğullar ki, vətənimizi qorudular, canlarını qurban verdilər. Allah, sən özün onların valideynlərinə, balalarına, ailələrinə səbr ata elə gəl. Amin. Çünki onlar böyük bir iş görüblər. Allah onlara deyir, rəhmət eləsin, bəli deyirik. Amma Allah da bizlər onların yanında xəcalətli eləməsin. Amin. Buyurun. Allah rəhmət eləsin, onlara zaten Allah rəhmət eləyir. Bəli, bəli, doğru. Hörmət olaraq deyilir o. Biz onlara elə bir şey layiq yaşayaq. Biz onlara qoşmağa layiq. Bəli, İlahi, amin. La havlə vələ quvvət illə billəhi əliyyə rəzmə ki, məlim, nəsə sözünüz var? İlahi, Allahümmə qfirlil müminin əvəl müminat, vəl müslimin əvəl müslimat, əl əhyai minhum vəl ənvad. Vətənimizin, torpağımızın, Qarabağımızın, anamızın, qeyrətimizin, namusumuzun azad.